Milli Məclisin bugün keçirilən plenar iclasında Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qəndrə Paşayeva bir sıra aktual məsələlərə toxunub. Millət vəkili Tovuzun kəndlərində qaz problemi olduğunu əlavə edib. Tovuz rayonunda 1016 evdə 3000-dən çox insan kənddə qaz olu-ola onlara niyə qaz verilmədiyini soruşur deyə deputat vurgulayıb. O, qeyd edib ki, bundan başqa qazlaşdırma ümumiyyətlə Respublikada bitməlidir. Stat. Tovuz rayonunun 48 yaşayış məntəqəsində 2786 evə ümumiyyətlə qaz verilmir. Bəs nə vaxt veriləcək? Bu insanlar məndən soruşurlar ki, siz bizim deputatmasınız. Qaz kəməri bizim rayondan keçir. Dünyaya və Avropaya qaz satırıq. Bizim niyə qazımız yoxdur? Statın sonu. Xanım sədir, hörmətli həmkarlar, dəyərli mətbuat və media nümayəndələri. Çox hörmətli həmkarım Vüqar müəllim mənim deyəcəyim təkliflərin bəzilərini səsləndirdiyi üçün təkrar etmirəm, onları dəstəklədiyimi bildirirəm. Və bunu vurğulamaq istəyirəm ki, bizim insanlarımız üçün burada hansı texniki dəyişikliyi müzakirə etməmiz önəmli deyil. Onlar dərdlərinin burada dinlənilməsini istəyir. Məsələn, mənim Tovuz rayonunda 1016 evdə 3000-dən çox insan qışın bu soyuq günlərində bu sualın cavabını istəyir. Bizim kəndimizdə qaz ola-ola bizim günahımız nədir ki, bizə qaz vermirlər? Kəndə qaz çəkilib. Bu nə yanaşmadır? Sovet dövründə sən evini tikibsənsə, sənin abunent olubsansə, sənə qaz veririk. Müstəqillik dövründə ev tikibsənsə, biz sənə qaz vermirik. Bir kəndin içərisində bir küçədə qaz var, yandırır, bir küçədə qaz yoxdur, yandırmır. Bu insanlar haqlarını istəyirlər. Bu adamlar cənab prezidentin verdiyi sərəncamları da çox gözəl bilirlər. Televizordan eşidirlər, oxuyurlar, imzalanan sənədləri də bilirlər və bunu qaldırırlar. Biz də qaldırırıq. İnsanlar elə bilir ki, seçicilərimiz, biz bu çox məsələləri bəlkə qaldırmırıq, qaldırırıq. Mən bu sahəyə cavabdeh qurumların hamısına dəfələrlə müraciət eləmişəm. Amma mən müraciətlərin heç birinə cavab almamışam. Ona görə bunu buradan səsləndirirəm ki, zəhmət çəksən bu qurumlar çıxsın o zaman, cəmaata cavab versinlər ki, niyə qışın bu günündə kətlərində qaz ola-ola 1016 nəfər ailə, 3000-dən çox insanın uşağı soyuqdan titriyə-titriyə məktəbə getməlidir. Niyə? Nədir səbəb? Mən xahiş edirəm, hörmətli başnazirə də xahiş edirəm, Tovuz rayonunun icra başçısı rəsmən başnazirə yazıb göndərib də ki, hər qəbulda bu kəndlərdən, 14 kənddən vətəndaşlar necə böyük narazılıqla gəlirlər. Biz gedirik o qəbullara, bu insanlara, onlar getmir qəbullara, bu sahəyə cavabdeh olan qurumlar getmir qəbullara, amma biz gedirik və vətəndaş deyir, siz bizi təmsil edirsiniz, niyə bu məsələlərə cavab ala bilmirsiniz? Bundan başqa qazlaşdırma Respublikada bitməlidir. Tovuz rayonunun 48 yaşayış məntəqəsində 2781 evdə ümumiyyətlə qaz verilməyib. Niyə verilmir bu 48 yaşayış məntəqəsində qaz? Nə vaxt veriləcək? Bu insanlar deyir ki, gedəndə Qəndrə xanım, siz bizim deputatınızsınız. Qaz xətti bizim rayondan gəlir, keçir. Dünyaya, Avropaya qaz satırıq. Mənim niyə qazım yoxdur? Axı, cənab prezident tapşırıqlar verib. Çox sağ olsun, cənab prezidentə biz çox minnətdarıq. Biz onun nə qədər insanları düşündüyünü bilirik, tapşırıqlar verdiyini bilirik. Amma xahiş edirik, bunu gedin çatdırın ki, cənab prezidentin verdiyi tapşırıqlar çox təəssüf ki, bəzi qurumlar tərəfindən icra olmur. Daha nə eləyək? Deputat yazır, icra başçısı yazır, rayondakı bu sahədə narazılığı yazır ki, bir kəndin içində ola bilməz. Kəndin çox hissəsinin qazı var, qonşusunun qazı yoxdur. Mənə məktub yazıb, Qəndrə xanım, üz-üzə qonşumuzun küçədə qazı var, mənimki niyə yoxdur? Niyə dövlət onun qazını gətirib verəndə pulsuz verir? Amma mənə deyir ki, gid özün qoş. Bunlar olmaz. Bu qaz sahəsində mən Sadiq müəllimə də bir dəfə demişdim ki, bunlar gəlsinlər, bu açıqlamanı versinlər. Biz hər dəfə nə qədər məktub yazmaq olar, nə qədər zəng etmək olar, nə qədər müraciət etmək olar. Hər dəfə gedəndə mən qoy elə bizim bütün o seçicilərimiz televiziyalar verir, qoy eşitsin bizim səsimizi. Biz sizin məsələlərinizi qaldırırıq. O qurumlara dəfələrlə müraciət eləmişəm. Biri mənə deyir ki, qaziyə bir kilometrə mən qazımı çəkəcəm.
O qazi bir kilometr uzaqda gedib evi qanunsuz tikib, xeyr, o torpaq sahəsini rəsmi dövlət verib ona, deyib ki, evi burada tikə bilərsən. Bəs onda bilmirdiniz ki, ora qaz da vermək lazımdır. Qazi də gəlir, deyir ki, bəs mən gedib canımı verəndə, vuruşanda olurdu belə. İndi bir kilometrdən qaz vermək mənə çətindir. Mən çox xahiş edirəm, bu sahə ilə bağlı, mən şəxsən Tovuzla bağlı ölkə rəsmilərini çağırıram. Araşdırın bu məsələləri. Biz cəmaata 14 böyük kəndidir Tovuzun. Cavab verə bilmirik. Bunun bir çoxu da mənim dairəmdir. Mən hər dəfə gedirəm eyni adamlar, eyni məsələ ilə. Mən artıq utanıram onlara, bilmirəm nə cavab verim. Ona görə biz çox xahiş edirik. Burada qaldırılan məsələlərə qurumlar vətəndaşa cavab vermir. Vətəndaş da deyir, deputat mənə cavab vermədi. Axı deputatın səlahiyyəti yoxdur. Biz bunu edə bilmirik. Ona görə mən buradan, bax, bu xahişimi də eşitsin qurumlar, vətəndaşlara gedib izahat versinlər. Sağ olun.